Bir de görsen gaz yok azıcık. Tezgi verirler çoxaldılar. Verirler çoxaldılar. Səhlənkarlıq mənə elə gəlir qaz idarəsinin səhlənkarlığından baş verir. Bilmirəm. Ya da ki ev tikilibdir qaz trubasının üstündə. O da qeyri-qanuni bir şeydir. Bu da qeyri-qanuni bir şeydir. Yəni cəzalansın. Kim günahkardır cəzalansın. Yanvarın 25-də Xırdalan şəhəri 27-ci məhəllədə 2 mərtəbəli fərdi yaşayış evində partlayış baş verib. Partlayış nəticəsində 6 nəfər müxtəlif bədən xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. 2 nəfərin isə cəsədi tapılıb. Baş prokurorluğun yaydığı məlumatda deyilir ki, hadisə evdə qaz sızması səbəbindən baş verib. Axtarış işləri isə yekunlaşıb. Hadisə şahidi deyir ki, partlayış saat 6 radələrində baş verib. Onun sözlərinə görə, partlayış baş verən evlərin içində salamat heç nə qalmayıb. Dağıntılar altından bir qadın, bir uşaq cəsədi çıxarılıb. O bina vapşı sıradan çıxıb, az Məxşuban yataxana deyilən bir binasıdır. Sıradan çıxıb, evlərin içində bu evdən basıb, o biri pəncərdən oyzat oluyub. Başqa da budur, qonşunun elə biri bu. O biri qonşu. Daha bu evlərin arxasındakı evlərə belə ziyan deyib, hər yerə ziyan deyib.